Salam YouTube izleyicilerim. Günleri sizə lazer epilyasiya haqqında məlumat verəcəm. Ev şəraitində necə lazerdən istifadə edə bilərsiniz? Gördüyünüz kimi, Sokane firmasının lazeridir. İki başlıqlıdır. 300 min atış sayı var. Mən sizə indi bunun istifadə qaydasını daha ətraflı izah edəcəm. İlk öncə istəyirəm sizə qutunun üzərini daha aydın şəkildə göstərim. Daha aydın şəkildə görəsiz. Özüm də istifadə edirəm. Həqiqətən də almağa dəyər. Gəlin indi qutunu açaq və necə istifadə olunur sizə yəni göstərim. Göstərərək izah edim. Çox gözəl qablaşdırılması var. İlk öncə onu deyim. Çox gözəl qablaşdırılması var. Qutusu çox bərk, gözəl materialdan hazırlanıb. İçində kitabçası da var. Yəni ətraflı özünüz oxuyaraq düzdür, ingilisində yazılıb, amma yenə də Google-dan, yəni Translate-dən tərcümə edərək də oxuya bilərsiniz. İki dənə başlıqdan ibarətdir. Bu böyük başlıq bütün bədən üçündür. Bikini, qol altı, qol, bundan əlavə əyaq, qarın, yəni hər yerə istifadə eləmək olar. Bu balaca olan isə üzkündür. İki başlıqdan ibarətdir. Bu da zaretkə yığmaq üçündür. Siz bunu zaretkəyə yığıb da istifadə edə bilərsiniz və yaxud da ki, elə qosul halda da istifadə edə bilərsiniz. Necə sizin üçün rahatdır, elə də istifadə edə bilərsiniz. Gəlin, mən sizə epilyatorun özünü göstərim. Baxın, görün necə gözəldir. Baxın. Çox gözəldir. Həqiqətən almağa dəyər. Demək, biz bunu necə istifadə edəcəyik? Gəlin, biz bədən üçün böyük başlıqlı olanı taxaq. Bu şəkildə. Bax bura. Taxacağıq. Çox rahatdır. Gördünüzmü? Bunu gəlin zaretkə qoyaq ilk öncə. Çünki öyə zaretkəsi yoxdur. Biraz gözlədəndən sonra, zaretkə yığandan sonra, yəni bunu qoşmadan da istifadə etmək olur. Mən bunu zaretkə qoşum. Baxın, bunu zaretkə qoşandan sonra, düzdür, biraz yığandan sonra bunu taxmağa ehtiyac da olmur. İndi olmadığına görə mən taxmaq məcburiyyətində oldum. Demək, necə istifadə olunur? İki dənə knopka var. Biri buradadır, biri buradadır, biri də yuxarıdadır. Bu həm yandırır, həm söndürür, həm də dərəcəsini ayarlayır. Demək, bir dəfə başlığı saxlayanda yandırır. Bir iki dəfə basanda dərəcələr, yəni birdən 5-ə qədər dərəcəsi var. Başlığı da təzdən saxlayanda bu sönür. Baxın. Gördünüz? Bu yandı. İndi birinci dərəcədədir. Mən qoydum 2-yə, 3-ə, 4-ə, bax 5-ə, ən yuxarı. Bax, görürsünüz burada incitmir. Çox rahatdır. Həqiqətən incitmir. Hiss olunmur. Çünki burada soyutması var. Baxın, kondisionerdə elədir. Gördünüz? Bax bu. Bir də onu mən sizə izah edim. Bunu necə istifadə olunur? Bunu qoyacaqsınız ətə. Bax, tutaq ki, qola qoyuruq. Qola qoyanda bu tam şəkildə oturmalıdır. Baxın, burada işıq yanır. Görürsünüz, yaşıq işıq yanır. Tam ətdə oturmalıdır. Və yaxud da bu biraz yuxarıda olanda, buraları biraz yuxarıda olanda vurmur.
Nə qədər başsaz da vurmayacaq. Baxın, görürsünüz, bura qoyuram, bax, işığı yanır. Yəni, istifadə edə bilərsən. Bax, belə, havadadır. Görürsünüz, işığı olduğu kimi durub. Yəni, bunu vursaz da heç bir atış getməyəcək. Baxın, qoydum qolumun üstünə. Gördünüz? Yəni, işığı yanır, sönür. Yəni, hazır şəkildə vura bilər. Burada, altdakı knopkanı basacaq. Baxın, necə mən sizə göstərdim. Ki, sizin üçün də rahat olsun. Baxın. Gördünüz? Necə işığı yandı. Heç incitmir. Elə bir, heç belə bir şey yoxdur. Baxın, tam otuzdururam. Yenə də deyim, belə olmaz. Görürsünüz, bax, belə aralıdır. Tam otuzduracaq. Tam otuzdurandan sonra bir elə çəkək. Tam otuzdurandan sonra. Gördünüz? Və işığı yanır. İndi istifadə etməyəndə yenə də həmən qaydada söndürürük. Bir də sizə onu izah edim. İlk öncə siz təzə-təzə bunu alıbsınız və yeni istifadə etməyə başlayıbsınızsa, siz bunu 2 həftədən bir istifadə etməlisiniz. 2 həftədən bir təmiz bədənə. Siz bədəninizi təmizləməlisiniz rezva ilə, ondan sonra, yəni tük olmadan təmiz bədənə. Bunu istifadə edəcəksiniz 2 həftədən bir. Sonra özünüz görəcəksiniz. Başlayacaqsınız 1 aydan bir, ondan sonra 2 aydan bir, 3 aydan bir, belə azalacaq. Amma əvvəlcə, yəni siz heç bir zaman lazerə getməyibsinizsə, siz onda 2 həftədən bir istifadə etməlisiniz. Görürsünüz mü, nə gözəldir. Yəni, çox rahatdır, istifadəsi də çox rahatdır. Özünüzlə hara istəsiniz apara da bilərsiniz. Knopkasını da göstərdim. Yenə də bir daha üzərindəki kağızı da sizə göstərim. Bir də onu da qeyd edeyim ki, ağ tükləri aparmır. Tükləriniz nə qədər qalındırsa, nə qədər qaradırsa, bir o qədər çox, yəni tüklərinizin diblərini yandıracaq və çıxmayacaq. Əgər sizin tükləriniz sarıdırsa, o, belə deyək də, yavaş-yavaş yəni, aparacaq. İlk öncə qaralmağa başlayacaq, yəni qorxmayın ki, mən də tüküm qara, ilk öncə sarı idi, sonradan qaralmağa başladı, qalınlaşmağa başladı. Burada narahat olmayın. Əksinə, sarı tükləri birinci qara edəcək, qalın edəcək, ondan sonra tüklərini tamamilə yox edəcək. Yox, siz tükləriniz qalın və qaradırsa, onda sizin üçün yəni rahatdır. Birbaşa sizin tükləriniz son edəcək. Yenə də qeyd edirəm. İlk öncə istifadə edəndə, yəni yeni başlayıbsınız bunu istifadə eləməyə, 2 həftədən bir istifadə olunmalıdır. Gün təyin eləməlisiniz. Hansı ki gündə edibsiniz, 2 həftədən sonra da həmən gündə. Yəni, dəqiqliyinə istifadə etməlisiniz. Ondan sonra özünüz də görəcək ki, sizdə 2 həftədən birə ehtiyac yoxdur. Başlayacaqsınız 1 aydan bir. Görəcəksiniz, hər ayda sizə ehtiyac yoxdur. Başlayacaqsınız 2 aydan bir. Belə-belə bir də baxıb görəcəksiniz, ümumiyyətlə sizin bu aparata ehtiyacınız yoxdur. Tamamilə tüklərdən azad olubsunuz. Əgər istəsəz, nömrəmi qeyd edəcəm. Mənlə əlaqə saxlaya bilərsiniz. Zakazlar bir gün, iki gün ərzində sizə çatdırılır. Metrolara çatdırılma var. Rayonlara da poç vasitəsilə çatdırılma var. Xahiş edirəm, kanalıma da abunə olun, paylaşımımı da bəyənin.